7 iyul 2023-cü il qonşusunu qətlə yetirməkdə təqsirləndirilən tanınmış meyxanaçı Rəşad Dağılının cinayət işi üzrə məhkəmə istintaqı tamamlanıb. Qafqaz İnfo-nun məlumatına görə Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əsgərova Məmmədovanın sədrliyi ilə keçirilən iclasda prokuror Orxan Səmədov ittiham nitqi ilə çıxış edib və deməli Rəşad Dağılının qəsdən adam öldürməkdə və soyuq silah saxlamaqda təqsirli bilinərək 11 il müddətinə azadlıqdan məhrum edilməsini tələb edib. Meyxanaçı təyin ediləcək cəzanı ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməlidir. Qeyd edək ki, Rəşad Dağlı 2022-ci ilin noyabrın 9-unda toy məclisindən çıxandan sonra qonşusu İskəndər Mehdiyevlə telefonda mübahisə edib və hadisə də bundan sonra baş verib. Bu isə o deməkdir ki, Rəşad Dağlını ən pis halda 11 il cəza gözləyir. Ancaq ola bilər ki, belə deyək, deməli, hakim, məhkəmə Rəşad Dağlıya daha az cəza təyin etsin.